Dövləti üçün təhlükənin miqyası maksimumdur. Düşmənin tankları, zirehli texnikası, sursatları indi müdafiəmiz üçün işləyəcək. Ukrayna Prezidenti Volodymyr Zelenski növbəti dəfə xalqa video müraciətində belə deyib. Düşmən evlərimizin, məktəblərimizin, kilsələrimizin divarlarını dağıda bilər. Ukraynanın müəssisələrini viran qoya bilər. Amma heç vaxt ruhumuza, ürəyimizə, azad yaşamaq bacarığımıza toxuna bilməz. Cəsarətlə mübarizə aparırıq. Düşmənin tankları, zirehli texnikası, sursatları indi müdafiəmiz üçün işləyəcək. İşğalçılar üçün bundan daha alçaldıcı nə ola bilər? Düşməni öz silahları ilə məğlub edəcəyik.